Onlar Qarabağsız günlərdə bizə Qarabağı xatırladıb. Dünya görməzdən gəlsə də, ruhlar şəhəri Ağdamın adını eşitdirməklə erməni vəhşiliyinə diqqət çəkib, həm də Qarabağın kimə məxsus olduğunu unutturmayıblar. İllərlə Ağdamsız qalan Ağdam klubu təlim məşq toplanışlarını, ev oyunlarını Bakıda keçirmək məcburiyyətində qalıb, amma indi artıq doğma imarət stadionunda oynayacağı günü xəyal edir. Bu xəyalın gerçəkləşməsi isə çox yaxındır. Əməkdaşımız Leyla Behbudlu savaş meydanı stadion silahı top olan qəhrəmanların uğur hekayəsini danışacaq. Etiraf edim ki, futbolla maraqlanmayan, ondan elə də anlamayan mən bu çəkilişdə çox həyəcanlıydım. Nə suallar verəcəm deyə düşünə-düşünə alayarımçıq hazırlıqla atılmışdım meydana. Bu meydan isə o meydanlardan deyildi. Qarşılaşma Qurban Qurbanovla olacaqdı. Hətta mətbuat katibi Gündüz Abbaszadə, Qurban müəllim nemis kimi adamdır, nizam intizamı sevir, futbolçuların məşq vaxtını kimsə alsın xoşlamır, ha, çalış nəzərə al deyib qorxutmuşdu gözümü. Qurban müəllim, hətta futbolçunuz qarada, barənizdə soruşanda çox nadir hallarda üzü gülür. O güləndə biz sevinirik demişdi mənə. Amma elə oldu ki, ilk sualımla onun üzünü güldürməyi bacardım. Sanki bundan sonra müsahibə də yağ kimi getdi. Kənardan heç qaş gözlə mənə bitir deyildiyini də hiss eləməmişəm. Axı biz bura ancaq futboldan danışmağa yox, həm də futboldan danışmağa gəlmişdik. Axı 20 noyabr Ağdamın Ağ günə çıxdığı gündür. O Ağdam ki, Qarabağ futbol klubunun təmsil etdiyi şəhərdir. O Ağdam ki, klub 27 ildir onsuz, yursuz qalmışdı. Bu 27 ildə Qarabağ futbol klubu Ağdamın, eləcə də Qarabağın şərəfini Azərbaycan futbolunun əlahiddə imkanları çərçivəsində qoruya biləcəyindən də artıq qorudu. Çünki Qarabağ futbol klubu sadəcə sıradan bir klub deyildi. Həm də məcburi köçkünlərin təsəlli ümid yeri idi. Çox hallarda biz tək qalırdıq Avropa arenasında. Bütün azərbaycanlıların diqqəti sanki bizdə olur ki, görəsən Qarabağ nəyəcək? Qarabağlılar var idi, bəzən elə kluba gəlirdilər, bəzən belə müzakirələrimiz olurdu. Deyirlər ki, bizim sevinəcək yerimiz bir sizsiz. Sanki o sözlər həmişə mənim düşüncəmdə qalırdı. Amma indi, şükürlər olsun Allah, torpaqlarımız geri qayıdandan sonra sanki daha da inanlıyam. Və futbolçularıma da bunu bildirmişəm, futbolçularım da bunu hiss edirlər, dərk edirlər. Və indən sonra belə deyək, rəqibin üzərinə getməyə qorxmuruq. Qarabağ müxtəlif illərdə müxtəlif adlarla fəaliyyət göstərib. Baxmayaraq ki, 1951-ci ildə ilk dəfə məhsul adı ilə yaradılıb, Qarabağ adı ilə fəaliyyəti 1987-ci ildən başlayır. Klubun ilk baş məşqçisi milli qəhrəman Allahverdi Bağırov olub. İlk dəfə 1993-cü ildə Azərbaycanın ən güclüsü olub. 1993-cü il iyulun 23-nə qədər klub ev oyunlarını məhz İmarət stadionunda keçirərdi. Gözəlim Ağdam. İndi ruhlar şəhəri olub. İmarətin isə əvvəlki dəbdəbəsi, təmtarağı, səs-küyü qalmayıb. Mən İmarət stadionunda olmuşdum. Dəqiq deyə bilmərəm, bəlkə də 88-89-cu illərdə bir oyunçu kimi. Mən onda Zaqatalada oynayırdım. Daşqın Zaqatala idi. Azərbaycan çempionatı idi. Onda oynamışdım. Və o vaxtı belə yadımdadır o stadion təxmini. Amma indiki halını sadəcə video yazılardan izlədim. Mənim gözümdə belə deyək, sanki o eski vaxtlar, köhnə vaxtlar göründü və hətta daha gözəl bir stadion kimi göründü. Qoy, belə deyək, durumu yaxşı olmasın, durumu pis olsun, amma bizim əlimizdə olsun. Şübhəsiz ki, komandanın uğurları həm də ömrünün 13 ilini bu kluba həsr edən Qurban Qurbanovun adı ilə bağlıdır. Ümumən bütün Qarabağı biz təmsil edirik. Bu istər-istəməz ilk olaraq, belə deyək, yəni mənim üzərimdə çox böyük məsuliyyət, mən bunu hiss elədim. Bizim klub rəhbəri Abdulbari Gözəl mənimlə bizimlə, yəni bir danışığında belə bir ifadə işlətdi. Devalvasiya olan vaxtı, hansı ki klublara böyük zərbə dəydi və o dedi ki, o kişiyə söz vermişəm ki, Qarabağı yaşadacam, yəni Heydər Əliyevə. Dedi ki, mən söz vermişəm ki, bu klub yaşayacaq və özü də yaxşı səviyyədə. Qarabağ 2017-ci ildə Çempionlar Liqasının qrup mərhələsinə vəsiqə qazanan ilk Azərbaycan klubudur. Doğrudur, onda bu xəbərə çox sevinmişdik, amma içimizdə həm də bir nisgil var idi. Çünki evimizdən uzaq idik, amma aid olduğumuz yerə həsrət qalmışdıq. Biz 2017-ci ildə Çempionlar Liqasının qrupuna düşdüyümüzdə orada
grupumuzda olan komandaların bütün komandaların şəhərciklərinin paytaxtlarının şəkili qoyulmuşdu. Hansı yeri təmsil edir onun şəkili qoyulmuşdu. Amma bizim Qarabağ klubunun belə deyərdim ki qoyulacaq bir şəkili yox idi. Biz oradan artıq virana qalmış köhnə şəkillərdən istifadə edirdik. Şükürlər olsun Allah'a ki artıq 2020-ci ildə bir ildə artıq biz Ağdam'a qayıtmışıq. Artıq Ağdam'ın adını daha qürurla daşıyırıq. Bu illər ərzində Qarabağın şərəfini həm də onlar qorudu. Qarabağa sadiq, vətən həsrəti ilə ürəkləri közərən bir qrup məcburi köçkün. Daha dəqiqi, 4 Ağdamlı gəncin yaratdığı Azad Azarkeş klubu imarət. 2009-cu ildə yaradılan Azad Azarkeş qrupu bu missiyanı indiyə qədər böyük qürurla davam etdirir. Təsadüfi deyil ki, 44 günlük vətən müharibəsində tarix yazan qəhrəman şəhidlərdən biri də klubun Azarkeşi Məhəmməd Əli İbrahim. Dövlət xətti ilə biz Ağdamın qəbirstanlığında olduq, hansı ki orada Allahverdi Bağırov Ağdam futbol klubunun ilk kapitanı olmuşdu. Məzarında olduq, şəhid Məhəmməd Əlinin qardaşı da bizimlə idi. Onun da futbol formasını Allahverdi Bağırov məzarının üzərinə apardıq. Hər ikisini birlikdə İmarət Azarkeş qrupu ilə birlikdə orada yad elədik. Daha sonra biz 28 ildən sonra İmarət stadionunda həmin o sökülmüş tribunalar olsa belə, İmarət Azarkeş qrupu orada şüarlar, bəstələr səsləndirdi və biz simvolik olaraq orada təxminən 5-10 dəqiqəlik futbol oynadıq. İndi klubun futbolçuları daha inamla və əzimlə çalışırlar. Başları daha dikdi, məsuliyyətləri daha böyükdü. Alman dəqiqliyi ilə işləyən, futbolçularına hər zaman nizam-intizamı aşılayan baş məşqçi hesab edir ki, Qarabağ futbol klubu bundan da yüksək zirvələrə layiqdir. Mən bir məşqçi olaraq, bir Azərbaycanlı olaraq, bir qurban-qurbanov olaraq öz işimizdən razı deyiləm. İstəyirəm ki, daha da yaxşı oynayaq, daha da yaxşı nəticələr əldə edək, daha da böyüyək. Və çünki biz çox geridə qalmışıq, ümumiyyətcə, yəni Avropa futbolundan. Yəni bugün onlar həddindən artıq çox irəliyə doğru gedirlər. Amma şükürlə olsun Allah, bugün ümumi bizim futbolumuzun ümumi gedişatına baxsaq, duruma baxsaq, belə biz maksimum çalışırıq ki, nəsə əldə eləməyə. Bəli, indi həm topumuz var, həm də topxanamız. Döyüş meydanında olduğu kimi, futbol meydanında da Qarabağın timsalında öz sözümüzü deyirik. Hər iki meydanda rəqib qapılarından hələ çox top keçirəcəyik.